başa düşə bilmirəm mən. Hakimlər elə bir səhsəkə içindədirlər. Vergilər nazirinin adı gələndə bu adamlar elə bir ki, yerlərində dura bilmirlər. Elə hərəkətlər eləyirlər, elə qanunsuzluqlar çıxardırsan ki, baxırsan elə üzlərinə baxa-baxa qalıram ki, bunların işliyi ant hardadır, bunların vəzifəsi hardadır, bunlar özü hardadırlar. Vergilər Nazirliyi yanında vergi cinayətlərinin ibtidai araşdırılması departamentinin sabiq əməkdaşı Cabir Quliyev iddia edir ki, onu vəzifəsindən vergi cinayətinin üstünü açdığına görə azad ediblər. O bildirir ki, Ege Hospitalda 4 milyon manat vergidən yayınma faktının üstünü açıb və bu haqda rəhbərliyə məlumat verib. Bundan sonra məlumat verdiyi rəhbərlik tərəfindən bu işə xitam verilməsi tapşırığını alıb. Bununla razılaşmayan Cabir Quliyev vəzifəsindən qeyri-qanuni şəkildə azad edilib. Vergilər Nazirliyində deməli əvvəldən 2012-ci ildən sonra qoyulmuş təməl üzrə artımlar müşahidə olunurdu. Amma hamısı qanunsuz yoxlamalar nəticəsində başa gəlirdi. Deməli, 2018-ci ildə dəyişiklik olundan sonra Mikayıl Cabbarov cənabları Vergi Nazirinə təyin olundan sonra onun ətrafındakı Mətin Elmullayev, köməkçisi Anar Mahmudov, vergi cinayətini 66 yaşında gətirdi Xaliq İskəndərov, gətirdi müavin qoydu. Və onların deməli mən nə qədər şikayət elədim Daxili İşlər Nazirinə, Baş Prokurorluğa, Prezidentə, Nazirlər Kabinetinə. Bunların heç bir şikayətə baxmadılar. Qrant Hospital, indiki Ege Hospitalda yoxlama oldu. 3 milyon 400 minən artıq kənarlaşmaq olundu. Aktı yazdıq, göndərdik. Amma sonra nazirlikdən indi kiməsə çıxdılar ya nəyinsə müqabilində 2 milyon 400 mini büdcəyə çatası pulu gizlətdilər. Qaytardılar 1 milyon 70 minən aktı bağlamalısınız. Bax, belə bir mübahisə oldu. Aksiz markası ilə malların markalanmaları olması əməliyyatlarında Sumqayıt şəhərində Anar Mahmudov, Xaliq İskəndərov, Mətin Eynullayev bazar günü qanunsuz qərar olmadan 30 dənə işçini, Anar Mahmudovun özünün 4 dənə qoç kimi dəstəsini apardığı yoldaşını, nə qədər orada yeyintilər oldu, nə qədər aşkar olundu. Bax, bu məsələlər yəni bu günü bu gün də davam eləyir. Bu adamlar özlərini qoç kimi aparırlar. İndi bilmirəm cənab prezident Mətin Eynullayevi təyin eləyib, amma Mətin Eynullayev hansı kurs üzrə işləyir? Onun mən cavabını hələ də tapa bilmirəm. Nazirlər Kabinetinə şikayət ərizəsi yazan Cabir Quliyev olduqca maraqlı, həm də gülməli hadisə ilə üzləşib. Belə ki, onun yaşadığı ünvan kimi Şirvan şəhəri Suraxanı rayonu Bülbülə qəsəbəsi göstərilib. Bu yaxınlarda Nazirlər Kabinetinə bir məktub da göndərmişdim. Nazirlər Kabinetində birisi təzə dəyişikliklər olub. Nazirlər Kabineti deməli cavab yazır bizə. O cavab əlimdədir. Cavabda məktubun üstündə də bunların təzə təyin elədiyi kadrlardır bunlar. Savadlı Gücər, yəni haraları qutarıblar. Bakı yazır ki, Şirvan şəhəri, Suraxanı rayonu. Bax, bunların təzə Nazirlər Kabinetinin tərkibində olan gələn məktubu budur. Mənim yaşlı anamı 2 dəfə prezidentin deməli bağında, yolda və 2 dəfə də prezident aparatına gedib yaxında. Oranı adicə qəbul eləyəni, oranın mühafizəçisi, çatan kimi polisi çağırırlar. Yaxın ki, bir alınmaz qaladır, ora quş-quşluğuna deyib düşə bilməz. Qənət salar orada. Və 4-də də 72 yaşında anamı polis bölməsinə aparırlar. Polis bölməsi də yaxın ki, ancaq ayrı işləri yoxdur. Da. Bunların bu qanunsuz büdcə yeyilmələrini yazıram, deyir biz aidiyyəti yoxdur, amma 70 yaşlı anamı aparırlar ki, sən asayişi pozursan, mən sənə cərimə tətbiq edəcəyik, özə vəhşicəsinə hərəkətlər edəyəm. Məhkəməyə müraciət edən Cabir Quliyev deyir ki, Vergilər Nazirliyinin adı gələndə məhkəmələr belə qanunu heçə sayırlar. Dəfələrlə aidiyyəti qurumlara bu haqsızlığa son qoyulması üçün müraciət edən şikayətçi ölkə rəhbərliyindən ədalətin bərqərar olması üçün ona kömək etməsini xahiş edir. Valla başa düşə bilmirəm mən. Hakimlər elə bir səhsəkə içindədirlər. Vergilər Nazirinin adı gələndə bu adamlar elə bir ki, yerlərində dura bilmirlər. Elə hərəkətlər eləyirlər, elə qanunsuzluqlar çıxardırsan ki, baxırsan elə üzlərinə baxa-baxa qalıram ki, bunların işliyi ant hardadır, bunların vəzifəsi hardadır, bunlar özü hardadırlar. Vergilər Nazirinə heç bir hakim, bir elə 2 dənə işim Ali Məhkəmədədir, haradasa 3-4 dənə də işim yenə gedir, 1 saylı, 2 saylı ötürür o futbol topu kimi, o oyunu ötürür, bunu ötürür. Apellyasiya gedir, apellyasiyadan gedir Ali Məhkəməyə, yəni heç kim baxmır. Məhkəmə sistemi sıfır vəziyyətdədir. Nazirlərə heç yaxın düşmək olmaz. Bunların hərəsi özün bir prezident sayır. Mətin Eynullayev məsələn, mən şəxsən onu prezident sayıram. Bir belə şikayətin qabağında əgər prezident ona heç nə edə bilmirsə, Mikayıl Cabbarov ona heç nə edə bilmirsə, deməli o da adı ilə bir özü üçün bir prezidentdir.
Kanal 13 olaraq süjetdə adı çəkilən bütün tərəflərin mövqeyini işıqlandırmağa hazırıq.